اولین بار کرنداک تبریز ده آپیمان بو بیزیم کرنداکیمزن سوسی کرنداکین سوخارسی ده هات تدارن سوسی هات تدارن پودر سوخارسی هات موزاریلان سوخارسی چی تبریز ده بمب چیمین پات ده اوف Mənim əziz can dostlarıma, gəlmişik ağayı haddaca, buranın neçə seri biləcə mərifə eləmişdir. Dubarə gəlmişik bir seri cəzzab itemlərini. Baxdan ki, korundaj təbrizdə yoxdur, vaqan yorulduq. Bugün nəm gəri oldu, əvvəlin korundaj təbrizi biləcə mərifə eləyək. Dubarə deyə bilərizə korundaj qruplar, biri korundajdir, biri hat mozarelladır, biri hat çizdir, mən biri də hat çedərdir. Hamısını söhüsəz eləyə biləsə burada sipariş verəsə, hamısı rəngi-rəngi eşkizdir. Haddaç pəniriyə qarxana, haddaç pəniriyə dəssal, haddaç royal dəssal. Bu çorizo bölgərlərindəndir. Pizza məxlut və pizza mor. Amma təfavudu bəlqəyə yerlərindən budur ki, haddaçları dəssazdır, yəni özləri zürürlər. Orada hiç gözməsən, bunlar bu haddaçı dəssaza bizlərə ölüşüyüblər. Dəlili budur ki, bunlar dəssazdır, məvad da əfzudəmsi yoxdur. Burada kərxana haddaçı da vardır ki, bu halətdədir. Buranın düz də adı ağaya haddaçdır, vəli vaqan pizzalar məhşər idi. Geçən seyidə ki, biz yemişdik, tüm toyuqlarını da qəbli bu ki, pişirələr, mərinət eləyirlər, sonra vururlar pizzalarını. Nasıl hərəkət iki vırıqlar, sandviçə, sərdə, amadə, jambonə, quşdurma uğran, amadə ediblər, o dostlar üçün ki, əcələlər var. Mən Salat kələmlərini yedim, söydüm, deyim ki, elək bizim followerlərə rayqan salat kələmi verəsin, dəyəcəm. Hər kim gələ bir həftə yazan bizim adımızı verə, 15 dəzətdə təxif ola bilər Kolleminodan. Adres? Əgər xiyabanı imamdan təşrif gətirsəz, mabeyni, qərəbağı və imam. Əgər çay kənardan təşrif gətirsəz, 2000-ci seçmək sərrət delədiz, tablomuz görüşür.